Bizim vaxtımızda şərait yox idi. Dəftər yox idi, kitab yox idi. Bəs sizə nə olub? Bəs sizə nə olub? Bu cür şəraitiniz var, hər şeyiniz var da, niyə oxumursunuz? Daha başqa nə edirsiniz, oxuyasınız. Ərəndə girmədik də, nə olub? Hamı girir. Mən neçə vaxtı deşik-deşik sapaşqıda gəzdim, bir dənə özümü qıyıb əhqəb ala bilmədim. Sən oxutmaq üçün! Ay, qoyun! Nə olubu ki? Canın sağlığı işte. Ay, mən bir kez qoyunluğu eləyir. Ay, qaqa, xoş gəlmiş. Deyib, nədən sana qaqa, hamam deyib. Ay, mən... Sən qadın hamam. Ay, mən yazı. Hayca. Getdim. Bəli. Həyətə iki dənə qo... İki dənə qo... Qoç! İki dənə qoç bağladım ki, bu cürsə kəsim. Ay, yaşa. Nə olar, qismət. Qismət, ay oğlum.